Salam hörmətli izləyicilər. Sizlərə yeni satışa çıxmış 2 otaqlı mənzili təqdim edirəm. Mənzil Xırdalanda yerləşir. İcra hikmətinə yaxın məsafədə yerləşir. Qazlı kupçalı tam yaşayışlı binadır. Burada mənzilin sancaq qovşağı yerləşir. Mənzil yeni təmirdən çıxıb, yaşayış olmayıb. Gördüğünüz gibi mənzilin geniş dəhlizi var. Burada mənzilin mətbəxi yerləşir. Burada mənzilin kiçik eyvanı var. Mənzilin dəhlizi istifolla təchiz olunub. Burada mənzilin yataq otağı yerləşir. Geniş işıqlı mənzildir. Qaz su işıq fasiləsizdir. Mənzilin kupçası var. Tam yaşayışlı binada yerləşir. 4 mərtəbəli yeni tikilmiş binanın 4-cü mərtəbəsində yerləşir. Bura mənzilin qonaq otağıdır. Geniş işıqlı otaqları var. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, aşağıda qeyd olan nömrədə əlaqə saxlaya bilərsiniz. YouTube kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.